Bu gün qardaşım Teymur və dostumuz Hikmətlə birlikdə Gədəbəy rayonuna gəzməyə yollanırıq. Qarşı tərəfdə düşmən. Xəyalda. Hoş gördük. Salam Nəlik. Hoş gördük. Sən nə tərsən? Yol boyunca səndən o yanı yoxdur deyərək başını allatdığımız Teymurun kompozisiyalarına qulaq atdı. Sağ olsun, Teymur bizə güclə abid alıb. Vətənimizin bütövlüyü uğrundan canlarını fəda etmiş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Şəmkir pedabalı. Son dərəcə ehtiyatlı keçir. Hikmət, burdan gecə düşmək olmaz, elə. Bura qalxacaq. Hikmət sağa bax. Mənzərə deyir, mənzərə. Qorxsa, ha, qorxma. Bu qədər qalxdım, bəs, hə? Qorxıram axı. Qorxma, qorxma. Zaman 07 ilə gəlir, bunlar qorxırlar. Həmşə çatdıqlarda, həmşə çatdıqlarda. Hikmət, saatlıdan. İki gecə bizi qonaq etdiklərinə görə Yastı Meşə Ailəvi İstirahət Mərkəzinin rəhbərliyinə öz dərin təşəkkürümüzü bildiririk. Səhər yeməyimizi yeyəndən sonra yenidən yolumuza davam edirik. Qaldığımız oteldən çıxdıq, gedirik yavaş-yavaş Gədəbəyin doğru. Onu qalxırıq. Aşağı baxmayın. Budur Gədəbəy rayonunun girişi. Gədəbəyə də gəl, düş belə profkaya. Keçin, keçin. Təhsildən də evdən elə çıxmışıq. Heç birimiz üst geyim giyisə götürməyik. Çox neyə bilərəm, oyunmuram. Soyuqdan amız donur. Ay, ehtiyatda olsan canı. Xarici videolara baxıb həvəslənib və həmin videodan çəkdirmək istəyən Teymur. Mən dağlar oğluyam deyərək çıxdığı yerdən düşə bilməyən Teymurun köməyinə Hikmət çatdı. Bax adama deyərlər, düşə bilməyəcən yerə niyə çıxsan axı, ay Teymur? Adrenalin dolu olan bu yolu düşərək Tursuya doğru hərəkətimizi davam etdiririk. Qardaşım, bu təpəni keçirik, Turs vadisinə çatırıq. Ura! Qırdan qəmərim, sənə qurban qəmərim. Bur, gözəlliyə bax. Bax, bax, bax. Alımdan öz gözəl yurdum, dumanlar başında dastana döndüm, dastana döndüm. Burada məşhur Turşsu. Uzaq kəndlərdən gəlmişik. Uzaq kəndlərdən gəlmişik. Sizi sevənlərə hamıyadır, sağlarınızı çatır. Həmçin bəlli kişi, sevindirək gəlmişik olmalı. Qadr arqasında da operatör müzəziyyətdir. Emrali. Emrali. Bir qarış torpağın yana verməyib, özətdir o məhdi gədəbəylilər, düşmənə bir dəhdi gədəbəylilər. Nətərdir dostlar, bəyəndiniz buranı. Qəşək, qəşək. Zübrə kim gəlmişik. Radmo qardaş, Emrali. Bu gözəlliyə bir drone gözü yapacaq. Turşsun gözəlliyini seyr etdikdən sonra Çoroğlu qalasına doğru hərəkətimizi davam elətdirdik. O dağın başını görürsünüz, indi inşallah ora qalxacaq. Maşınla yox, ayaqla. İp var, hikmət bağlayayım dedim, artımsa. Bir şey qalmayıb, hə? Hə, kənd uşaqları, hə? Hələ yolun başlanğıcıdır, lakin kənd uşaqlarımız artıq yorulmuşdurlar. Heç nə olmaz, gəl. Meyliyəcəm, ha? Aranda düz yerdə o qədər gəzmişəm. Aranda yaylaq da doğmadım, ana. Öllə. Öllə, lələ. Oldu. Gəlmiş. Qocalmısan. Bir şey qalmayıb, hə, gəl çatırıq. Hə, bir şey qalmayıb. Hikmət orada. Özünə güvənir ki, çıxacam. Yarı yolda qaldı. Getdik. Hə, balaca, bir şey qalmayıb. Güclü motivasiyalarımızdan sonra özündə güc toplayaraq Hikmət yoluna davam elədi. Bir şey qalmayıb. Bacaracaqsan, güvənirik sənə. Hikmət gəlir yavaş-yavaş.
Kameranı bağlayayım. Növbət stansiya. Çoroğlu. Axırı ki gəlib çıxdıq Çoroğlu qalasına. Çoroğlu. Bu da Teymur. Dəydi çıxmaq. Allah Allah. Ay Hikmət! Hikmət yoxdur. Hikmət görsəm. İnşallah gəlir. Görmürəm. Toxunasan bəs var. Dınq. Getdi. Ölümün bir addımlığında yetirdi. Uçurumdan yıxıldığını zənn etdim Hikməti nəhayət ki gördük. Burad bir şey qalmayıb, qalq. Çıxmağa dəydik. Çıxmağa dəydik, görə düşməyə dəyəcək. Gəlin, indi isə bu gözəlliyə bir də drone gözü ilə baxaq. Çoroğlu qalasında fəth etdikdən sonra yolumuzu tarixi körpü olan Qanlı körpüyə doğru davam elətdirdik. Bu da məşhur Qanlı körpü. Hə dostlar, bununla da Gədəbəy gəzintimizin vlogu sona çatdı. Videoya axıra qədər baxdınızsa, bəyəndinizsə, rəy bölməsinə yazmağı unutmayın.